Merhaba hemşehriler. Demek bu videomuzda biz platformada fənlər üzrə material hazırlığının hazırlanmasına bakacağız. Bu fən üzrə material anlayışı bir neçə anlayışdır. Biz bunun için modula daxil olaq ve oradan ətraflı bölmelerine keçid edelim. Deməli, əsas menüdən tədrisi hazırlıq menüsü daxil oluruq ve seçirik fən material hovuzu. Ve burada deməli, solda gördüyümüz kimi fənlərin siyahısıdır və tutaq ki, məsələn, mən hansısa bir fənin üzərinə vururamsa, sağda materialların bir neçə növü var. Fən mövzuları anlayışı var, sərbəst iş mövzusu var, kurs işi mövzuları var, kallokum soruları, laboratuvar ve imtihan soruları. Bu nədir? Məsələn, fən mövzuları əsas nəyi özündə ehtiva edir? Müəllimlər hazırladığı təqvim tematik planlarını hansı mövzuları dərs edəcəklərsə, onlar məhz bu hovuza müraciət edib buradan götürəcəklər. Başqa sözlə, bu hovuzda hər hansı bir mövzu varsa və bir mövzu bir neçə müəllimin eyni dərsdə yer üzrə bir neçə müəllimə lazımdırsa, bu fəndə burada bir dəfə o mövzunu daxil etmək kifayət edir. Və burada görürsünüz artıq yığılıb və burada sahib bilinir nə qədər mövzu var və fikir verirsinizsə, bu hissəni açdıqca buradakı əməliyyatlar aktiv olur. İndi biz yeni bir menüyə fən əlavə eləyək. Bu son, məsələn, yeni bir mövzu üçün mən nömrə qoyuram, məsələn, 60 var, artıq 61-ci deyirəm. Və deyirəm, mövzu 61. Üzr istəyirəm, burada deyirəm, mövzu 61. Deyirəm, yada saxla, görürsünüz. Və bunu deyirəm, bağla. İndi nəyə görə görsəmir? Çünki biz yuxarıdan aşağı sıralamışıq. Belə baxa bilərik. Düzdür, 61. Və yaxud da biz bu sütunun üzerine klik edip en yukarı nömrəsi olan mövzunu ilk başta görsedebiliriz. Ve burada fikirsiz mövzu sayı değişti. Ve mövzunu değiştirmek imkanı var. Değişebilirsiniz. Tak ki bunu koyarım mövzu 61 değişti. Mesela ya da saxlayıram. Bağlandı. Görürsünüz değişti. Ve mövzunu silebilirim. Sildirəm ve deyirəm bəli. Eyni qaydada bu hissəni bağlayalım. Eyni qaydada sərbəst iş mövzuları məsələsi var. Jurnalda bu önəmlidir. Müəllim hansı tələbəyə hansı mövzunu paylaşmaq üçün bu mövzular burada olmalıdır ki, platforma bu hovuza müraciət edə bilsin. Kurs işi anlayışları ola bilər. Eyni qayda kallokum sualları. Kallokum sualında bir dənə nə fərqli olacaq? Kallokum bir seçki nömrələri var. Şimdi sen əlavə edirsiniz. Burada siz verməlisiniz neçənci kallokuma neçənci sual və sualın özü bildinizdə. Yəni siz hansı kallokum üzrə hansı sual? Gələcəkdə sistemdə siz kallokum və imtahan kallokum formalaşdıran zaman hansı kallokum növünü seçsəniz, sistem məhz buradakı belə deyək, qarşısında o kallokum nömrəsi olan sualları sizə kandidat kimi çıxarda biləcək. Bu arada qeyd edeyim, bütün yəqin ki sütunların üzerinde görürsünüz de, burada filtre düyməsi var. Adi Excel'de bildiğimiz bölmədir, yəni elementdir. Vururuq və biz oradakı bütün dəyərlər bizə gəlir. Məsələn, mənə göstərsin ancaq 3'ü olanlar, apply deyirəm və ancaq 3'lər çıxır bu formada. Eyni qaydada da imtihan laboratoriya və imtihan suraları bölməsidir. Hazırda üzərində biz burada nə əlavə eləmək istəyirik, bunu da biraz sonra artıq aktivləşdirəcəyik. Deməli, siz əgər hər bir bölməyə verilmiş formatta Excel'i təyin etsəniz, Excel faylı təqdim etsəniz, sisteme buradan bunu yükləyə bilərik. Yəni siz burada bu düymə hər bölmənin Excel bölməsinə klik etsəniz, əgər sizin verdiyiniz fayl sistemin tələb etdiyi formata uyğundursa, faylı verərək sistem avtomatik onu bura yükləyə biləcək. Diqqətiniz üçün çox sağ olun.